Salam əziz tələbələr, hörmətli dinləyicilər. Bugünkü bizim mövzumuz məcburi köçkün və müharibədən zərər çəkmiş şəxslər kateqoriyasından olan tələbələrin sosial təminatla bağlı məsələlərin müzakirəsidir. Və hesab edirəm ki, burada ilk növbədə biz Azərbaycan dövlətinin həyata keçirdiyi sosial siyasətin istiqamətlərini göstərməliyik və bu sosial siyasətin ilk növbədə məhz aztəminatlı təbəqədən olan insanları, eləcə də tələbələri əhatə etməsi məsələsini xüsusi olaraq vurğulamalıyıq. Çünki Azərbaycan dövləti bilirsiniz ki, son dövrlərdə böyük sosial islahatlar zərfini qəbul etmişdir və Azərbaycan dövlətinin bu sahədə həyata keçirdiyi islahatlar birinci növbədə məhz cəmiyyətin aztəminatlı təbəqəsinə yönəldilmiş olan fəaliyyətləri özündə ifadə edir. Təbii ki, biz məcburi köçkün sırasından olan tələbələrlə bağlı ilk növbədə, olan sosial təminatla bağlı ilk növbədə qeyd etmək istəyirik ki, əslində bu ümumi xarakterli bir sosial təminat növüdür ki, tələbələr təbii ki, təqaüdlərlə təmin edilməlidir. Yəni, bu təqaüdlərin məbləği də məlum olduğu kimi 2019-cu ildən sonra xeyli miqdarda artırılmışdır və bu, tələbələrin akademik göstəricilərindən asılı olaraq müəyyən edilir. Mən sadəcə olaraq məbləğləri siz bildiyiniz üçün onlara toxunmaq istəmirəm, ancaq bilin ki, təqaüdlər tələbələrin sosial təminatında olduqca mühüm rol oynamaqla və onları bir stimullaşdırır ki, onların təhsil almağına, akademik göstəricilərini yüksəltməyə. Eyni zamanda isə bir məsələni xüsusi olaraq vurğulamaq istəyirəm ki, bu tələbələrin ödənişli və ödənişsiz təhsil almasından asılı olmayaraq təqaüdlərin verilməsi təbii ki, həmin insanların müdafiəsində, həmin tələbələrin müdafiəsində olduqca mühüm rol oynayır. Yəni, bu tələbələrin təqaüd almasıyla bağlı məsələni xüsusi olaraq vurğulamaq istəyirdim ki, bu bütün tələbələrə şamil olan məsələni özündə ifadə edir. Əgər biz tələbə və məcburi köçkün statusuna maliksə də, onun aldığı təminat növlərindən birini məcburi köçkünlər üçün verilən vahid aylıq müavinət təşkil edir. Hansı ki, əgər onlar məcburi köçkün statusuna malikdirlərsə də, avtomatik olaraq həmin o vahid aylıq müavinəti alırlar. Və burada isə məsələ belədir ki, əgər tələbə məskunlaşmış yerlərdə artıq onlar üçün dövlət proqramları çərçivəsində hansısa mənzil təminatı həyata keçirmişsə də və onlar o müavinəti tam məbləğdə, yəni 60 manat miqdarında alınır, ancaq o tələbələr ki, onlar hələ məskunlaşmamış yarımçıq binalarda, yataqxanalarda və o konkret olaraq kommunal xidmətlərin sayğacları quraşdırılması mümkün olmayan yerlərdə yaşayırlarsa da, o zaman onlar kommunal xərclərdən azad olunurlar və onlar üçün 33 manat miqdarında vahid aylıq müavinət təyin edilir. Yəni, bu məcburi köçkün tələbələr üçün verilən ikinci təminat barəsində ikinci təminatı özündə əhatə edir. Və müharibədən zərər çəkmiş şəxslər kateqoriyası biz ötən verilişimizdə də onların dairəsini sizin üçün müəyyənləşdirdik və burada şəhid ailələri xüsusi olaraq xüsusi kateqoriya təşkil edir və şəhid ailələri üçün bilirsiniz ki, Azərbaycanda çox böyük sosial təminat paketi müəyyən edilmişdir. Onlardan ilk növbədə Azərbaycan Respublikası Prezidentinin şəhid ailələri üçün təsis etdiyi Azərbaycan Respublikası Prezidentinin təqaüdüdür. Və həmin təqaüdün miqdarı bilirsiniz ki, hal-hazırda 500 manata qədər yüksəldilmişdir və bunu adından görüldüyü kimi şəhid ailələri alır, yəni bütün şəhid ailələri kateqoriyasına aid olan şəxslər alır. Və şəhid ailəsi kateqoriyasını isə şəhidin ata-anası, əri, arvadı və yaxud uşaqları əhatə edir. Eyni zamanda şəhidin bacısı və qardaşı bu şərtlə şəhid ailəsi kateqoriyasını əhatə edir ki, onlar dövlət uşaq müəssisələrində böyümüş olsunlar. Yəni, şəhid ailəsi kateqoriyasına aid olan tələbələr də ilk növbədə həmin o Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi prezident təqaüdündən yararlanırlar. Növbəti məsələlərdən biri, əgər tələbə əyani şöbədə təhsil alırsa da,
Yəni o fərqi yoxdur. Ya şəhid ailəsinə aiddir, yaxud o məcburi köçkün statusuna malikdir. Əgər onlar valideynlərini itirirsə də, yəni ailəni dolandıran şəxsin itirirlərsə də, bu zamanı ailə başçısını itirməyə görə ya əmək pensiyası, yaxud sosial müavinət almaq hüquqlarına malik olurlar. Əgər onun valideynlərinin stajı varsa da, bu zamanı tələbə gənclər, yəni 18 yaşına qədər əgər instituta daxil olursa, hər bir halda alır. 18 yaşdan sonra isə 23 yaşa qədər əgər əyani şöbədə o tələbələr təhsil alırlarsa da, onlar ailə başçısını itirməyə görə həm pensiya və yaxud sosial müavinət alırlar. Mən burada xüsusi olaraq vurğulamaq istəyirəm ki, nəyə görə əmək pensiyası və yaxud sosial müavinət? Ona görə ki, burada hüquqi faktlardan biri bu münasibətin yaranması üçün ailə başçısına aiddir. İkinci hüquqi fakt isə tələbənin özünə aid olan hüquqi faktdır ki, o əyani şöbədə təhsil almalıdır və yaşı 23-dən yuxarı olmamalıdır. Ancaq ailə başçısına münasibətdə isə onun pensiya kapitalının olması və sosial sığorta stajına malik olması faktıdır. Əgər ailə başçısının sosial sığorta stajı varsa da bu zamanı tələbə ailə başçısını itirməyə görə əmək pensiyası alır. Əgər valideynin heç bir sosial sığorta stajı yoxsa da, yaxud tələb olunan zəruri sosial sığorta stajını toplamayıbsa da, bu zaman sosial müavinət alır. Həm onun məbləği isə konkret olaraq Azərbaycan Respublikası Prezidentinin 25 fevral 2019-cu il tarixli fərmanı ilə müəyyən edilmişdir. Onun məbləği hal-hazırda 80 manat məbləğindədir. Bu, hər bir ailə üzvünə üçün müəyyən edilir. Yəni, bu da dövlətin sosial mahiyyətini özündə ifadə edir ki, hətta işləməyib sosial sığorta stajı və pensiya kapitalı olmayan insanlarda sosial təminatın hər hansı bir növü ilə əhatə olunurlar. Həm də bilirsiniz ki, şəhid ailələrinə verilən bir kompensasiya da var. Həmin kompensasiya onlar şəhid olduqlarına görə bilirsiniz ki, dövlət sığorta komersiya şirkəti tərəfindən, yəni Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncam və fərmanlarına uyğun olaraq 11 min manat miqdarında təqdim edilir. Təbii ki, əgər şəhid ailəsi statusuna malik olan tələbədə həmin oradan pay almaq hüququna malikdir. Çünki bu, artıq göstərdiyim kimi, şəhidin vərəsələrinə təqdim edilir. Təbii ki, şəhidin övladı, tələbə olan övladı isə bu kateqoriyada ilkin əsas yerlərdən birini tutur və yəni birinci dərəcəli vərəsələr kateqoriyasına aiddir və buna görə də mütləq həmin o dövlətin ödədiyi o kompensasiya ödəməsindən də o bir mənalı şəkildə yararlanır. Və növbəti məsələlərdən biri, əgər şəhid öz əmək funksiyalarını yerinə yetirən zaman, yəni bu hərbiçi ola bilər, bu jurnalist ola bilər və s. öz xidməti vəzifəsini yerinə yetirməklə bağlı olarsa da bu zamanı, yəni bunların iş yerindən də o əgər sığorta olunubsa da, yəni bu zamanda da müəyyən bir ödənişlər həyata keçirilir. Bu artıq sığorta şirkətləri tərəfindən həyata keçirilir. Yəni həmin o şəhidin işə götürəni hansı sığorta şirkəti ilə onun bədbəxt hadisələrindən və peşə xəstəliklərindən sığorta edibsə də, həmin şirkətdən də sığorta ödənişini almaq hüququna malikdir. Yəni şəhid ailələri üçün gördüyünüz kimi çox böyük bir paket sosial məsələləri özündə əks etdirən zərf hazırlanmışdır ki, hansı ki bu onların sosial müdafiəsində olduqca önəmli məsələlərdən birini tutur. Eyni zamanda müharibədən zərər çəkmiş şəxslər kateqoriyasında həm tələbələrin özü ola bilər, bilirsiniz ki, bizim qazilərimiz var, onlar yaralanıblar və müharibə əlili statusuna artıq onlar malik olublar. Əgər onlar müharibə əlili statusuna malik olublarsa da, bilirsiniz ki, o Azərbaycan Respublikası Prezidentinin təqaüdündən istifadə etmək imkanlarına malikdirlər və bunlar isə müəyyən bir konkret məbləğlərdə 400 manat, birinci dərəcə əlilə, ikinci dərəcə 350 manat, üçüncü dərəcəli əlilə isə 250 manat miqdarında olmaqla müəyyən edilmişdir və bu kontekstdən də müharibə əlilləri
statusuna malik olan tələbə gənclərdə həmin o Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi təqaüdü almaq hüququna malikdir. Eyni zamanda əgər müharibə əlilinin uşağısa da təqaüd və tələbə bu zamanı o təhsil haqqından da azad olmaq kimi güzəşdən də istifadə edirlər. Yəni, bu tələbələrin sosial müdafiəsində təbii ki, olduqca mühüm bir rol oynayır. Eyni zamanda müharibə iştirakçısı olmuş şəxslər, yəni bildiyiniz kimi müharibə veteranı statusuna malik olur və Azərbaycan Respublikası Prezidentinin bu kateqoriyadan olan şəxslər üçün müəyyən etdiyi təqaüd var ki, hansı ki onun miqdarı 80 manat müəyyən edilmişdir, həmin o təqaüdü də almaq imkanlarına malik olurlar. Və ümumiyyətlə tələbə və gənclərin sosial müdafiəsində o əsas məsələlərin istiqamətləri biz əgər təsdiqləşdirsək, bunun birinci növbədə təqaüdlər və bu təqaüdlər sırasında həm dövlət büdcəsindən tələbələr üçün ayrılmış təqaüdlər, həm də Azərbaycan Respublikası Prezidentinin bu və digər əsaslara görə müəyyən etdiyi təqaüdlər özündə əks etdirir, pensiya təminatı və kompensasiya ödəməsi, eləcə də sosial müavinətlərlə olan təminatları özündə ifadə edir. Bununla da bizim bugünkü mövzumuzu mən yekunlaşdırıram. Əgər yenə də bununla bağlı hansısa bir suallar olarsa da təbii ki, mütləq bunu cavablandıracaq. Siz əgər Facebook səhifəsindən və yaxud fərdi olaraq bizə də müraciət edə bilərsiniz. Mən artıq keçən verilişimizdə dediyim kimi, biz ödənişsiz hüquqi yardım layihəsini həyata keçiririk. Bu layihə BMT-nin qaçqınların işlər üzrə Ali Komissarlığının həyata keçirdiyi layihə çərçivəsində bu məcburi köçkünlərə və müharibədən zərər çəkmiş şəxslərə ödənişsiz hüquqi yardım layihəsi çərçivəsində təqdim edilir. Yəni bununla bağlı istənilən vaxt müraciət edə bilərsiniz və biz bu məsələdə açıq və heç bir ödəniş etmədən istənilən yəni hüquqi məsələlərin həllində həm şifahi, həm də müvafiq dövlət orqanlarından və məhkəmələrə ərizə və müraciət iddia ərizələrinin yazılmasında sizə köməklik göstərməyə hazırıq və bu baxımdan da istənilən vaxt sizin yəni müraciətləriniz bizim üçün xoş olardır. Çünki biz bu missiyanı öz üzərimizə götürmüşük və daimi olaraq bu kateqoriyadan olan insanlara ödənişsiz hüquqi yardımı həyata keçirdik. Beləliklə, verilişimiz sona çatır. Sağ olun, sağlıqla qalın.